Ailənin özünün də belə deyək ki, psixoloji olaraq çətinlikləri olur. Çünki müharibə, itki qorxusu, ölüm qorxusu ailəyə də sirayət edir və ailə də həmin qazi ilə bərabər eyni dərəcədə həssas bir dönəmdən keçir. Post-müharibə dövründə sosial xidmətlərin rolu həddən artıq böyüdür və buna çox diqqət çəkmək lazımdır. Çünki bildiyimiz kimi müharibələr həssas insanların yaranmasına böyük dırnaq içərisində töhfə verir və sosial işçilər də həmin həssas insanlarla işləyirlər. Bu baxımdan sosial xidmətlərin rolu burada əvəzsizdir. Təkcə burada sosial işçilər deyil, digər sosial xidmət mütəxəssislərinin də rolunu böyütmək lazımdır. Bu baxımdan da sosial xidmətlər kompleks şəkildə təyin olunmalıdır və unikal şəkildə həmin şəxslərə yönəlməlidir. Və müharibədən əziyyət çəkən insanlar dedikdə bunları biz əsas olaraq 3 formada göstərə bilərik. Bunlara ilk öncə qaziləri deyə bilərik, daha sonra şəhid ailələrini, yaxınlarını və məcburi köçkünləri bura aid edə bilərik. Qazilərdən ilk öncə başlasaq, onlara psixososial dəstək olunmalıdır və sosial xidmətlər onlara kompleks şəkildə onların ehtiyaclarına uyğun yenidən qurulmalıdır və onlara birbaşa ünvanlı olmalıdır. Bu baxımdan qazilərin müxtəlif problemləri ola bilir, çünki şəxslər unikaldır və onların yaşadıqları problemlər də təbii ki, unikaldır. Bu baxımdan sosial xidmətlər dedikdə çox təəssüf ki, bəzən hər hansı sosial müavinətlərin verilməsi, pensiya təminatı kimi maddi təminatlar nəzərdə tutulur, lakin bu belə deyil. Sosial xidmətdə çox geniş anlayışdır və bunun içərisində onlara psixoloji dəstəyi əsas götürə bilərik. Bildiyimiz kimi, qazilər müharibədə iştirak edirlər və orada hər hansı əlillik dərəcəsi qazanırlar və yaxud da ki, hər hansı bir bədən üzvünü itirməklə nəticələnən bir hadisə, xoş olmayan hadisələ bundan sonra həyatlarını davam etdirməli olurlar. Qazilərin əsas problemləri ondan ibarətdir ki, onlar mülki həyata geri qayıtdıqları zaman onların yenidən adaptasiya olması, inteqrasiya olması məsələləri həddindən artıq çətin keçə bilir. Bu baxımdan da onlara dəstək olunması təkcə sosial xidmətlər tərəfindən deyil, ailələr tərəfindən də dəstək olunması çox vacibdir. Çünki qazilər bəzən müəyyən 50 dərəcəsi qazanır. Bu 50 qazanılmış 50 dərəcəsi onun əvvəlki işinə qayıtmasında müəyyən maneələr olur. Bu baxımdan sosial xidmətlər həm də onu dəyərləndirməlidir ki, həmin hazırki vəziyyətinə uyğun olaraq işdən təmin olunması və yaxud da ki, hər hansı yenidən bir bacarı qazanması, iş bacarı, əmək bacarı qazanması üçün də sosial işçilər və sosial xidmət mütəxəssisləri qiymətləndirmə aparmalıdır. Bəzən biz sosial mediada və ya xəbərlərdə görürük ki, hər hansı qazilərin 50 dərəcəsinə əldə olunmasından bağlı problemləri olur, təyin olunmasından bağlı problemləri olur və narazılıqları olur. Bu, təbii ki, anlaşılandır. Çünki hazırda sosial xidmətlər elə təyin olunmayıb ki, elə dizayn edilməyib ki, onlar birbaşa həmin şəxslərə ünvanlı olsun və onlar da hər hansı bir sənədi almaqda hər hansı bürokratik maneələrlə rastlaşa bilirlər və yaxud da ki, proses uzana bilir və bu qanuni bir prosesdir. Lakin həmin qazilər onları tam olaraq anlamırlar və yaxud da ki, onları xüsusi olaraq maneə yaradıldığını düşünürlər. Bu baxımdan da sosial işçi həmin keysi ələ almalıdır və həmin proses ərzində onunla birlikdə olmalıdır. Təbii ki, onun digər ehtiyaclarını dəyərləndirməlidirlər, psixoloji dəstək olsun və digər ehtiyaclarını və bununla yanaşı da həmin o müalicə prosesində də onunla birlikdə olmalıdırlar ki, davamlı olaraq müalicə hansı səviyyədədir və qazilərin hazırdakı hüquqi problemləri nələrdir? Çünki 50 sənədləri üçün müəyyən prosedur var və hüquqi məsləhətlər lazım olur, sənədlər, arayışlar lazım olur. Bunu toplamaq özü belə bəzən çox zaman və vaxt ala bilir. Müəyyən sənədlərdə hər hansı bir işçinin məsuliyyətsizliyi və yaxud da ki, etinasız davranışı nəticəsində hər hansı sənədlərdə müəyyən problemlər yaranır və bu zaman həmin şəxslər müəyyən gərgin vəziyyətə düşə bilirlər və bu da anlaşılandı. Lakin son anda artıq sosial xidmət müəssisəsinə gedirlər və orada həmin işçilə danışdığı zaman işçinin də müəyyən bacarığı olmadığına görə ki, ona necə davranmalı olduğunu bilmədiyinə görə bəzən elə konfliktlər yarana bilir. Lakin orada sosial işçi olsa, həmin o keysi ümumi qiymətləndirməsi
məhkəməsinə aparsa, həmin sənədlərlə bağlı onlara məsləhətlər versə, dəstək olsa, o proses daha tez və daha asan bir şəkildə həll oluna bilər. Bununla yanaşı qazilərin ailələrlə də işləmək lazımdır. Çünki bizdə əsasən belə hallar olur, qazilərə psixoloji dəstək olunur. Lakin onun ailəsi bu prosesdən xəbərsizdir. Onların hərəkətlərini anlamaqda travma sonrası stres pozuntusu ilə bağlı məlumatı yoxdur və o müəyyən hərəkətlər sərgiləyir və bu ailəsi üçün çox çətindir və necə müdaxilə edəcəyini və yaxud bunu niyə etdiyini də fərqində olmur. Ona görə də o burada müalicə alıb psixoloqla birlikdə müəyyən irəliləyişlər olur, lakin o yenidən həmin o sosial mühitə qayıdır, ailəsi və dostlarından, ola bilsin ki, ailəsi və dostları ona elə suallar verirlər ki, tətikləyici dediyimiz hallar yaşanır ki, bu zamanda qazidə müəyyən belə deyək, aqressiv davranışlar və yaxud da ki, normadan kənar atipik davranışlar görünə bilir. Ailəsi isə bunun nədən qaynaqlandığını bilmir. Bu elə tətikləyicisə dedikdə ola bilər ki, bunlar qoxular ola bilər, hər hansı vizual görüntülər ola bilər, səs ola bilər ki, onların yenidən həmin anı yaşadığını hiss etdirən bir davranışlardır. Lakin ailəsi bunu bilmədiyinə görə həssas davrana bilmir və yaxud da ki, dostları, ətrafı bunu tam anlamır və əslində sosial işçi, psixoloqla birlikdə, reabilitoloqla birlikdə o qiymətləndirmə aparır və tətikləyiciləri öyrənir ki, bu şəxs, məsələn, bu qoxuya qarşı çox həssasdır və onun üçün də ona müdaxilə edən zaman buna daha həssas davranmaq lazımdır. Necə ki, bəzi hallarda belə hallar rastlanır ki, şəxs döyüşdə yaralanıb, qan gördüyü zaman ət özündən çıxa bilir və yaxud da ki, qızardılmış ətin qoxusu ona müharibədə yaşadığı hər hansısı bir mənfi bir hadisəni xatırladır. Amma isə evdə isə bu adi bir haldır, evdə yemək pişirilir, ətdən istifadə olunur və bu qoxunu aldığı zaman hətta özü belə fərqində olmadan davranışlarında müəyyən dəyişikliklər olur. Bu kimi halları ailəsi də bilməlidir və ondan birlikdə həmin o prosesdə ona dəstək olmalıdır. Bunun yanı sıra ailənin özünün də belə deyək ki, psixoloji olaraq çətinlikləri olur. Çünki müharibə, itki qorxusu, ölüm qorxusu ailəyə də sirayət edir və ailə də həmin qazi ilə bərabər eyni dərəcədə həssas bir dönəmdən keçir. Bunun üçün onlar yenidən qiymətləndirilməlidir ki, onların hazırki vəziyyəti nədir? Son belə deyək, dəyərləndirmələr əsasən travma sadəcə travmanı yaşamaqla yaranan bir şey deyil və travma ötürülə də bilər. Bu baxımdan həmin travma ailəyə də ötürülə bilir. Bunun üçün də həmin sosial mütəxəssisləri onlarla işləməlidir və ailəni də prosesdə dəstək olmalıdırlar və onların uşaqlarını da. Növbəti bir hədəf qrupu kimi, daha həssas hədəf qrupu kimi biz göstərə bilərik şəhid ailələrini, yaxınlarını göstərə bilərik. Çünki sosial mediada və xəbərlərdə tez-tez rastlaşırıq, müəyyən anım günləri olur. Həmin anım günlərində biz görürük ki, həmin o həlak olmuş şəxsin necə həlak olduğunu belə deyək ki, göstərən bir teatral səhnə qurulur və həmin yaxınların gözü qarşısında o proses belə deyək ki, yaradılır və həmin ana və yaxud da ki, başqa bir ailə üzvü o səhnəni görür və çox gərgin bir hal yaşayır və onun üçün də müəyyən psixoloji problemlərə gətirib çıxara bilir bu kimi hallar. Əslində, şəhid ailələri ilə anım günlərində emosionallığı, professionallığı emosionallıq əvəz edir. Bu, çox xoş niyyətli görünə bilir. Bəzən həmin şəhid olmuş şəxslərin vizual maketləri yaradılır, onların müəyyən bir otaq ayrılır ki, orada onların xeyli sadə şəkilləri, müəyyən əşyaları olur və ailə də həmin əşyalarla birlikdə yaşamalı olur və onları görürlər və həmin şəhidin ölçüsünə uyğun olaraq, real ölçülərinə uyğun olaraq bir maket hazırlanır. Bu özü də o an ola bilsin ki, ana bunu və yaxud da ailə üzvü bunu xoş qarşılayır, lakin bu özü də çox problemli bir vəziyyətdir. Onun üçün də anım günlərini təşkil olunan zaman orada ki, hansı ailə ilə işləyəcəksə və hansı ailəyə hədəflənir ki, onlar üçün bu anım günü ediləcək, onun üçün də sosial mütəxəssislər, psixoloqlar, psixiatrlar birlikdə qərar verməlidir ki, bu anım günü necə keçirilməlidir, necə olmalıdır. Və bunun yanı sıra belə hallar da olur. Şəhid olmuş şəxslərin az yaşlı uşaqları var və üzərinə müəyyən müddət keçir və onlar atalarını belə deyək ki, ağılları kəsmirdi ki, ataları kimdir. Sadəcə atalarını məzar üzərinə həmin uşaqları aparırlar və o da çox ağrılı bir prosesdir. Lakin oradan
uşaq psixoloqları olsun, uşaqlarla işləyən sosial işçilər olsun, orada onlarla işləməlidir və uşaqlara yas prosesini izah etməlidirlər, ölüm və itkini izah etməlidirlər. Həmçinin də ailə ilə iş aparmalıdır, onlara bacarıqlar verməlidir ki, onlarla uşaqlar necə davranmalıdırlar. Lakin biz hazırda bunun görmürük. Bunun yanı sıra hazırda məcburi köçkünlər var. Məcburi köçkünlük özü çox ağır bir prosesdir və 30 ildən artıqdır ki, insanlar öz yurdlarından doğma evlərini tərk ediblər və ora köçəcəklərini ümid edirdilər. Və hazırda işğaldan azad olmuş ərazilər geri dönüş etdikləri zaman evlərinin xarabalıqlarını və yaxud ümumiyyətlə evlərini tapmırlar. Və insanlar kör təbii şəkildə, təbii ki, bu qanuni şəkildə icazə alırlar, gedilir, amma heç bir belə deyək ki, dəstək olmadan həmin travmatik bir yerə gedirlər. Bunun yanı sıra şəxslər oranı tərk edən zaman 5 nəfərlik bir ailə üzvü idi və daim həmin ailə üzvləri ümid ediblər ki, ona öz torpaqlarına qayıdacaqlar və birlikdə qayıdacaqlar. Lakin ailə üzvlərindən bəziləri onlara bərabər qayıtmır və bu zamanda həmin digər ailə üzvlərində də bir peşmançılıq, bir müəyyən psixoloji sarsıntılar olur ki, biz niyə tam şəkildə qayıdıb gələ bilmədik, ittihamlar başlayır, nifrət daha da artmağa başlayır. Bu baxımdan həmin şəxslərlə də işləmək lazımdır. Hazırda Xocalıdan olan məcburi köçkünlərin video çəkilişləri var ki, onlar gedirlər həmin ərazilərə və izah edirlər ki, biz burada necə qaçmışdıq və yaxud da ki, bu ərazidə mən öz yaxınımı itirmişdim, bu ərazidə belə bir hadisələ yaşamışdım və bu ərazidə, məsələn, mənim don vurma oldu, buna görə mən ayağımı itirdim, əlimi itirdim və s. kimi hallar yaşanır. Əslində, insanlar çox kəskin bir şəkildə travma alıblar, böyük əksəriyyəti də həmin o travmalarla bağlı hər hansı bir dəstək almayıb və yenidən həmin əraziyə qayıdır. Travma aldığı əraziyə qayıtmaq çox ağırlı bir prosesdir. Onun üçün də ora gedən şəxslərin hər biri ilə xüsusi konsultasiyalar aparılmalıdır ki, bu nə dərəcədə psixoloji olaraq hazırdır. Təbii ki, həmin şəxslərin yenidən əraziyə qayıdıb onu görmək haqlarıdır və onları heç kim əllərindən ala bilməz. Lakin dəyərləndirmə aparılmalıdır ki, bu nə zaman ora gedə bilər və getdiyi zaman ona necə dəstək olmaq lazımdır. Çünki necə suallar verilə bilər. Çünki bəzən jurnalistlər onu hadisəni təsvir etməyi xahiş edirlər. Bu, jurnalistika baxımından o dərəcədə belə kobud görünməyə bilər. Amma psixoloji baxımından baxdığımız zaman o şəxsə çox ağır, travmatik nəticələrə səbəb ola bilər. Sosial xidmətləri əslində daha geniş şəkildə ələ alsaq, görərik ki, Azərbaycanda hazırda sosial xidmətlər var, lakin kompleks deyil bunlar. Kompleks dedikdə nəyi nəzərə tuturuq? Təkcə onlara hər hansı müavinətin verilməsi və yaxud da ki, bir qaziyə, iki qaziyə psixoloji dəstək göstərilməsi deyil. Psixoloji dəstək özü belə ünvanlı olmalıdır və könüllülük prinsipinə getdiyimiz zaman görürük ki, bu elə də keyfiyyətli bir nəticə vermir. Çünki şəxs özünü dəyərləndirə bilmir ki, bu doğrudan da psixoloqa ehtiyacı var və yaxud da ki, bunun hazırki vəziyyətində psixoloq ona dəstək olsa, bu prosesdən daha rahat şəkildə atlata bilər. Bunun özü fərqində deyil və bu ehtiyacın necə qaynaqlandığını və necə ödəniləcəyini də bilməyə bilər. Bu baxımdan da qiymətləndirmə aparmaq, necə ki, onları hərbiyə aldığımız zaman, dövlət onu hərbiyə cəlb etdiyi zaman müəyyən psixoloji yoxlanışdan keçir, eyni zaman onu təxriz edilən zamanda və daha sonraki follow up dediyimiz izləmə müddətinə də onlar izlənməlidir ki, bu şəxslərin hazırki vəziyyəti necədir. Çünki travma elə bir şeydir ki, o anda özünü göstərməyə bilər, sonrakı illərdə, aylarda və hətta günlərdə özünü göstərə bilər. Bunun üçün də onlar daimi olaraq izlənməli və xüsusi olaraq dəstək olunmalıdır. Və icma qrup görüşləri olmalıdır. Qazilərin özlərinin qrup şəklində görüşü bir-birinin həmin o situasiyalarda necə təcrübə əldə etdiklərini, necə bu prosesdən uğurlu keçdiklərini bölüşərək və bir-birlərinə də icma şəklində dəstək olmalıdırlar. Və son olaraq da sosial xidmətlərin kompleks olması ona görə vacibdir ki, orada multidisiplinar komanda olur. Bura reabilitoloq, psixoloq, sosial işçi, digər sosial xidmət mütəxəssisi, hüquqşünas, digər həkimlər daxil olur və ümumilikdə keysi sosial işçi aparır və ətraflı qiymətləndirə bilir və həmin qiymətləndirmə nəticəsində ehtiyacı öyrənir və ehtiyaca uyğun da bir fəaliyyət planı hazırlaya bilir. Thank you.